Hadiselerin kronologiyasından görünür ki, her dəfə Azərbaycan ve Ermənistan arasında hansısa razılaşma elde olunanda İrəvanda müxalifət hərəkətə keçir ve sərhəddə gerginlik artaraq silahlı toqquşmalar baş verir. Baş verenler gösterir ki, iki ölkə arasında münasibetlerin normallaşması, xüsusilə də danışıqların indiki mərhələsində hazırlanmalı olan sülh müqaviləsi Ermənistan müxalifətinin ve onu xaricdən dəstəkləyən qüvvələrin, eləcə də dünya erməni diasporunun maraqlarına tamamilə ziddir. Beynəlxalq hüquq norma və prinsiplər əsasında qarşılıqlı sürətdə ölkələrin ərazi bütövlüyünü tanımaq şərti ilə bu sülh müqaviləsi imzalanmalıdır. Mən də bunu demişəm. Ancaq heç vaxt Azərbaycan xalqı bu vəhşiliyi unutmamalıdır. Və əminəm ki, bizim bugün gördüyümüz işlər, o cümlədən ordu quruculuğu sahəsində gördüyümüz işlər Azərbaycanı daha da gücləndirəcək və Ermənistanda baş qaldıran revanşist qüvvələrə cavab olacaq. Ermənistan silahlı qüvvələrinin Azərbaycanla sərhəddə törətdiyi geniş miqyaslı təxribatlar İrəvana çox baha başa gəldi. Baş verənlərdən bir həftədən çox vaxt keçməsinə baxmayaraq, Ermənistan Müdafiə Nazirliyi hələ də son toqquşmalarda ölən hərbiçilərinin adlarını və dəqiq sayını açıqlamır. Eyni zamanda 44 günlük müharibədəki itkilər barədə də heç dəqiq məlumat vermir. Lakin Ermənistandan fərqli olaraq, Azərbaycan silahlı qüvvələri şəhidlərimizin tam sayını, adlarını və onlar haqqında olan məlumatları şəffaf şəkildə açıqlayıb. Ermənistan güc mərkəzlərinin regiondakı geosiyasi maraqlarının ödənilməsi üçün vasitəyə çevrilib. Və bütün bunlar göstərir ki, hələ 1915-ci il təcrübəsi göstərir ki, Ermənistan siyasətçiləri bu maraqların ödənilməsində erməni xalqını qurban verməyə hazırlar. Tarix təkrar olunur. Amerika Birleşmiş Ştatları Kongresinin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin İrəvana səfərinə gəldikdə, bu yaşlı siyasətçinin dırnaqarası soyqırımı abidəsi önündə tökdüyü gözyaşlarının saxta olduğu hər kəsə bəllidir. Onun nələrin müqabilində Azərbaycan əleyhinə açıq-aşkar bəyanatlar səsləndirməsi də kimsə əsir deyil. Əgər Pelosi və onun ölkəsi ədalətliydisə, bugün Ermənistanda ölən və itkin düşən əskər və zabitlərin ailə üzvlərinin etirazlarının zorla boğulmasına niyə münasibət bildirmir? Üç tərəfli görüşdən sonra əldə olunmuş razılığa mən düşünürəm ki, burada böyük bir təhdid yaratmaq daşıyır eyni zamanda Ermənistana Nancy Pelosi'nin səfəri. Amerika Birleşmiş Ştatları siyasi dairələri Cənubi Qafqazda itirilmiş nüfuzlarını bərpa etmək niyyətini güdür. Bunun üçün isə onlar erməni kartından istifadə etməyə üstünlük verirlər. Birleşmiş Ştatların məhz Ermənistandakı Soros uşaqları üzərindən, yəni Nikol Paşinyan iqtidarı vasitəsilə regiona müdaxilə siyasətini bərpa etmək cəhdləri də belə düşünməyə əsas verir. Amma bu, çox uğursuz və yersiz strategiyadır. Çünki indi bölgədəki bütün proseslər Azərbaycanın şəksiz liderliyi və diktəsi altında cərəyan edir. İqtisadiyyatı bərbat, müharibədə ordusunun böyük bir qismindən məhrum olan Ermənistan, sülh sazişindən imtina edərsə, itirən yalnız özü olacaq. Rövşən Sabiroğlu, Rauf Məmmədov, Aztv Xəbər.